Present simple tense form. İndiki sadə zaman. Buna qeyri-müəyyən zaman forması da deyilir. İndiki zamanın qeyri-müəyyən forması. Düzəldilməsi. Necə düzəlir bu? Məsdərdən to ədatını atırıq və feili sadə şəkildə, şəkilsiz formada qoyuruq mübtədanın yanına. Və beləcə olur indiki sadə zaman. Üçüncü şəxsin təkində də feilin sonuna s və yaxud da is şəkilsisi artırırıq. Şəxslər üzrə gəlin baxaq. I like, like feildir, düzdür. Necə olur? To like, xoşlamaq. Biz buradan to-nu atırıq. I like, you like, she, he, it ilə biz likes. Yəni, bura s artırırıq. We like, they like. Yunu təkrar yazmıram, çünki həm təki, həm də cəmi eyni formada yazılır və oxunur. I like, you like, we like, they like. Sadəcə və sadəcə she, he, it ilə likes oldu. Yəni, feilimiz s şəkilçisi qəbul elədi. Feilin s və yaxud da is şəkilçisi qəbul etməsi onun sonluğundan asılıdır. Yəni, əgər feil is, ss, sh, ch, x, o, z hərfləri ilə bitirsə, yəni bu sonluqlarla bitirsə, o zaman biz feilə is şəkilçisi artırırıq. Feilin sonu y hərfi ilə bitirsə və y-dan qabaq samit gəlirsə, o zaman y düşür, yerinə i, i, s artırırıq. Eyni ilə isimlərin cəmlənməsi qaydasında olduğu kimidir. Necə ki, isimlərdə bu sonluqlarla bitən isimləri cəmləyərkən ona is artırırıq və yaxud da sonu y ilə bitən və y-dan qabaq əgər samit gəlirsə həmin isimləri cəmləyərkən biz y-ı atır yerinə is artırırıq. Eyni ilə feillərdə də belədir. Feil üçüncü şəxsin təkində s qəbul edərkən, yəni üçüncü şəxsin təkində bu halla rastlaşır. Sual formasını düzəltmək üçün biz to-do köməkçi feilindən istifadə edirik. Təbii ki, yenə də to-suz formada. Do köməkçi feilinin indiki zamanda iki forması var. Bir do, bir də does. Bütün şəxslərlə do işlənir. He, she, it-lə isə does köməkçi feili işlənir və feilimizin sonundakı s düşür. Gəlin, baxaq nümunəyə. Bayaq demişdik ki, like feili ilə. Elə like feili ilə də davam eləyək. Baxın, I like. Mən bunu suala çevirmək istəyəndə qabağından sadəcə və sadəcə do artırıram. He likes olanda isə mən bunu suala çevirmək istəyəndə bura daz artırıram. Yəni, belə çıxır da, do köməkçi feili gəlir və əsas feil öz boynundakı yükü atır köməkçisinin üstünə və olur daz. Niyə burada sadəcə s şəkildisiydi, burada isə is artırdıq? Çünki bunun sonu o hərfi ilə bitib. Və biz də bayaq, nə dedik? Sonu s, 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 c, h, t, c, h, x, o, z ilə bitənlərə biz is artırırıq və bu da sonu o ilə bitdiyi üçün burada is artırdı və does şəklində oldu. Yadda saxlayın, bütün şəxslərlə bax bu şəkildə olur. Feil cümlənin əvvəlinə sadəcə do artırmaqla biz onu ümumi suala çeviririk. He, she, it, yəni üçüncü şəxsin təkində isə does artırırıq və feilimizdəki s-i və yaxud da is-i oradan silirik. İnkar formasında isə biz mübtəda ilə xəbərin arasına don't və yaxud da doesn't artırırıq. Baxın, I like, burada boşluq saxladım, çünki mən bura inkarlıq əlaməti qoymalıyam. I do not like.
She, üçüncü şəxsin təkində isə does not like olur. Yadda saxlayın ki, bu bütöv formadır. Onların qısa forması do not bərabərdir don't, does not bərabərdir doesn't şəklində. Baxın belə. Gəlin indi bir cümləni biz həm təsdiqdə, həm sualda, həm də inkarda yazıb analiz edək. Təsdiq, sual, inkar və bir də bizim sual-inkar formamız var. Çox vaxt dərsliklərdə bu keçirilmir, amma demək olar ki, hər yerdə qarşımıza çıxır bu forma. Ona görə onu da yazacağım, qeyd eləyəcəm, necə düzəlir. Təsdiqdə bir cümlə yazaq. We write. Biz yazırıq. Sualda bunun qabağına sadəcə do artıracağım. Do we write? Do we write? İnkarda mübtəda ilə xəbərin arasına don't artıracağım. We don't write. Sual inkarda isə mən bu don't hissəciyini bütövlükdə qabağa keçirirəm. Don't we write? Təsdiqdə, sualda, inkarda, bu cümlədə isə həm inkarlıq var, həm də suallıq var. Biz indiki sadə zamanı nə vaxt istifadə edirik? Yadda saxlayın, adət halını almış, təkrarən icra edilən hərəkətləri bildirmək üçün. Adət halını almış hərəkətlər hansılardır? Məsələn, sən hər səhər çay içirsən, hər səhər saat 7-də qalxırsan və yaxud da mən hər gün dərsə gedirəm, hər axşam kitab oxuyuram. Bu mənim artıq adətimdir, vərdişimdir və bunu mən həmişə edirəm. Bu zaman biz indiki sadə zamandan istifadə edirik. Bu zamanın zaman zərfləri hansılardır? Always, həmişə deməkdir. Mübtəda ilə xəbərin arasında işlənir. Köməkçi feil varsa, inkar cümlələrdə isə köməkçi feildən sonra işlənir. Usually, bu da always kimi adətən deməkdir və always kimi mübtəda ilə xəbərin arasında işlənir. Cümlədə don't, doesn't varsa həmin don't, doesn't hissəciyindən sonra işlənir. To be-nin forması varsa to be-nin formasından sonra işlənirlər. Often, never, sometimes, every day. Every day ilə başqa, bundan başqa every year, every month, every century və s. Zamana aid ifadələri istifadə edib yaza bilərik. Every year, every month və s. Bu kimi ifadədən istifadə edirik. Yəni, yadda saxlayın ki, every hər deməkdir, every day hər gün, every year hər il, every month hər ay və s. Bunlar indiki sadə zamanın zaman zərfləridir. Sonra deyə bilərik, once a week, yəni həftədə bir dəfə deməkdir. Biz once sözünü twice, three times, four times, five times ilə əvəz eləyə bilərik. Week sözünü month, year, day, century və s. kimi ifadələrlə işlədə bilərik. Yəni, once a week həftədə bir dəfə, twice a week həftədə iki dəfə, three times a week həftədə üç dəfə. İndi dəyişək week sözünü once a month həftə, ayda bir dəfə, two times or twice a month ayda iki dəfə, three times a month ayda üç dəfə və s. Yəni, bu sabit deyil. Week də dəyişə bilər, once sözü də dəyişə bilər. Sadə zamanın quruluşunu öyrəndik, sualını, təsdiqini, inkarını
sual inkar formasını, işlənmə yerini, nə zaman sadə zamandan istifadə etməliyik, bunların hamısını öyrəndik. Ümid edirəm ki, hamısını başa düşdünüz. Əgər başa düşmədiyiniz hər hansı bir məqam varsa, şərh bölməsində yazıb qeyd eləyə bilərsiniz.